Salam əziz izləyicilər, kimya dim test toplusu 1-ci hissə 2019 sulfat turşusu və onun xassələri. Deməli, sulfat turşusu alınması xassələri test izahımızın 3-cü test izah videosunu çəkirəm. Bundan əvvəlki test izahlarında 100-cü suala qədər izah verilmişdi. Bugün 101-ci sualdan izah başlayacaq. 101-ci sualda deyir ki, Z qazı, yəni X əlavə olunub Y məhlulundan buradan Z qazı çıxıb. Z qazı mis 2 sulfat məhlulu ilə qara rəngli çöküntü verirsə. Bu, əlbəttə ki, mis 2 sulfat qazı mis 2 sulfat ilə qara rəngli çöküntü verən Z qazı H-kest. İndi burada sual yarana bilər ki, H-kes mis 2 sulfatdan, yəni sulfatı duzundan çıxarmaz. Əlbəttə çıxarmaz. Amma burada məhlulda baş verən bir reaksiyadırsa, bu çöküntü alınırsa bu reaksiya baş verəcək. Bu sıxışdırıb çıxarma deyil artıq. Bəli. Deməli, Z qazı H-kesdir. H-kesdir. O zaman H-kes olan cavablara baxırıq. 2 dənə. Baxaq. Aktiv metal qatı sulfatdan H-kes çıxarar. Pozitiv metal qatı sulfatdan H-kes çıxarmaz. Ona görə doğru cavab B variantı olacaq. 102. X-in sulfatla qatı sulfatla reaksiyasına X-i kes odur TZ. Y-in qatı sulfatla reaksiyasına Y-in 3 valentli duzu LZ. T plus L reaksiyasına S plus H-kes alınır. Bunu cavablardan işləyəcəyik. S plus H2O alınan reaksiya, əlbəttə ki H2S plus SO2 idi və buradan S plus H2O alınırdı. Yəni burada TL hər üç variant uyğun gəlir. T H2S ola bilər, L SO2 və ya T SO2 ola bilər, L H2S. Amma burada metallara da baxmalıyıq. Əgər birinci şərtə baxaq. X deyir kalsium. X kalsium olsa, qat sulfatdan bu, məsələn deyək, T qaz olaraq H-kes çıxarar, amma kalsium olsa, X-i KSO4 yox, kalsium SO4 alınır. Çünki kalsium 2 valentlidir. Ona görə bu kalsium ola bilməz. Natriuma baxaq. Və natrium ola bilər və T-də H-kes çıxara bilər. Aktiv metallar qat sulfatdan H-kes çıxarar. Burada Z hər ikisində var. Z aydın məsələdir ki, sudur. Və xrom görək uyğun gəlir mi? Xrom qatı sulfatla qızdırıldıqda 3 valentli duz verəcək. Dəmir xrom 3 valentli duz verirdi və bu zaman Y-əgər xromdursa, L-də SO2 olacaq. Bu uyğun gəlir. Kaliumdursa, əgər X kaliumdursa, T qaz olaraq kalium SO2 çıxarmaz. Kalium aktiv metaldır. Aktiv metallar H-kes çıxarar. Ona görə də burada yalnız 2 Y variantı doğru olacaq. 103-ə də sürətli bir şəkildə baxaq. Yenə burada Z-lər sudur. Biri H-kesdir, biri SO2-dir. Baxaq, məsələn, bura baxaq. Burada hidrogen var. Qatı sulfat heç vaxt hidrogen çıxarmaz. 2 getdi. Burada baxaq, natrium 3-cüyə bir dənə baxaq. Natrium, əgər X natrium olsa, X SO4 yox, X 2 SO4 verməli idi. Bu da olmaz. Deməli, doğru cavab yalnız bir Y variantı olacaq. 104-cü sual. Sink sulfitin oksigenlə SO2 alınır, SO2-dən SO3, SO3-dən sulfat alınır. Sxemdəki 1, 2 və 3-cü reaksiyanın praktik çıxımı müvafiq olaraq 80, 50, 100-dürsə, 196 qram sulfat dursa almaq üçün neçə mol sink sulfit götürülməlidir? 196 qram 2 moldur. Yəni, biz sondan başlayıb əvvələ gedə bilərik və yaxud da ən sadəsi nədir? Ən sadəsi və bunların ən sadə yoludur. Neçə mol sink sulfat deyir? Fərz edək ki, x mol sink sulfat götürülür. X mol. Və bu reaksiyalar birin birədir. Yəni, burada heç bir qeyri-adi bir şey yoxdur. Bunu ən yaxşısı mən burada yazım sizin üçün. Ağ kağızda. Deməli, sink sulfit, SO2, sink sulfit, SO3, H2SO4. Reaksiyalar birin birədir. Birinci reaksiya 80%-dən baş verir, ikinci reaksiya 50%-dən baş verir, üçüncü reaksiya 100%-dən baş verir. İndi deyir ki, neçə mol sink sulfit götürməliyik ki, bu çıxımlarla
2 mol sulfatdır, sağ olaq. X mol sink sulfit götürürüm. X mol. 1 mol sink sulfitdən 1 mol SO2 alınırsa, X'dan da X mol alınır. Amma bu 100% ilə alınandı. Bizə deyir, bəs 80% ilə nə qədər alınır? 100% ilə X mol alınırsa, 80% ilə onda 8X alınacaq. 1-dən 1 alınırsa, onda 8X'dan onda 8X alınır. Bu 100%, yenə bu 100% ilə alınandı. Amma bizə nə deyir? Deyir 50% ilə. Bircə saniyə, bəli, 50% ilə deyir. Deməli, biz aldığımızın da 50%-ni tapırıq. Bu eləyir 0.4x. 1-dən 1 alınır. 10.4x-dan 10.4x alınır. Bu 100% iləndir. Və bizə də deyir ki, elə çıxın da 100%-dir. Deməli, sonda 10.4x mol sulfat tursu alınacaq. Və bu çıxımlarla alınan sulfat tursuna şərt özü demişdi ki, neçə mol oldu? 2 mol oldu. 0.4x-i bərabər edir 2-yə. X də bərabərdir. 2/0.4. 5 mol eləyəcək. Deməli 5 mol sink sulfit götürsəm, bu çıxımlarla 2 mol sulfat tursu ala bilərəm. Doğru cavab 5 olacaq. Yəni E variantı burada olacaq. 105-ci sual. Hansı hallarda reaksiya məhsulları doğru göstərilmişdir? Kalsium olsa H2S bu doğrudur. Natrium H2S bəli bu da doğrudur. Mis qatı ilə A, bağışlayın, burada duru imiş, baxın, bu durudur, heç baxmıram buna, bu yanlışdır. Duru sadəcə H2 verəcəkdir, kalsium sulfat plus H2. Qatı ilə düz, qatı ilə bəli, pasiv metallar hidrogen çıxarmır. Doğru cavab 2 və 3 olacaq. 105-ci, 106-cı sual eynisidir. 107-ci sual, hansı reaksiyalarda SO2 alınır? Aktivlər SO2 vermirdi, silisium qatı sulfatla reaksiyaya girmirdi. 1, 2 və 4 olacaq doğru cavab. Burada da eynisidir. Fərqli element var mı? Yoxdur. Demək olar ki, bəli. 109. Hansı tətbiq sahələri doğru olanları müəyyən? Sulfat tursundan bəli akkumulyatorlarda elektron kimi istifadə olunur. Hava bərpasında yoxdur. Gübrə alınması var, turşlan alınması var, kükürdün alınması xeyir. Kükürtdən sulfat tursu alınır. Sulfat tursundan kükürt yox. 110. 110'da yuxarıda 105-106'da baxdığımızda magnezium verə bilər, S verə bilər, qatı ilə kalsium SO2 verməz, mis H2S verməz, sink SO2 verər. Bunu mən sizin için burada qeyd eləmişdim. Baxın, bundan əvvəlki video izahlara baxaraq götürə bilərsiniz. Aktiv metallar qatı ilə H2S, duru ilə H2. Magnezium, alüminium, sink qatı ilə SO2S, H2S, duru ilə H2. Dəmir, xrom qatı ilə SO2, duru ilə H2. Mis, civə, gümüş qatı ilə SO2, duru ilə reaksiya vermir. Qızıl, platin, heç birinə reaksiyaya girmir. 111. Magnezium və dəmirdən ibarət qarışıq üzərinə əvvəlcə isti qatı sulfat dursa, sonra isə artıqlaması ilə götürülmüş barium hidroksid məhlulu əlavə edilərsə, hansı maddələr çökər? Magnezium və dəmirdən ibarət üzərinə isti qatı sulfat dursu töksək, hər ikisinə reaksiyaya girəcək. 111. Bəli. Magnezium və dəmir. İsti qatı sulfat dursu töksək, əlbəttə ki, burada magnezium sulfat, buradan S də, H2 S də və SO2 də alına bilər. Fərz eləyə yazıram S H, biliyorsam. Əhmiyyəti olsa da o qədər yoxdur. Dəmir ilə 3 valentli duz verəcək, qatı sulfat dursu, SO2 su verəcək. Deməli, qatı sulfat əlavə eləyəndə bu duzlar yarandı. Və bu duzların üzərində deyir, barium hidroksid əlavə eləyirəm, əlavə eləyək. Magnezium sulfat plus barium hidroksid. O zaman barium sulfat və magnezium hidroksid alınır. Sonra dəmir 3 sulfatın da üzərinə barium hidroksid əlavə eləsək. Burada da dəmir 3 valentli olduğu üçün burada dəmir 3 hidroksid və barium sulfat alınır. Mənə deyir, hansı maddələr çökər, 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 çökər. Cavablarda dəmir OH2 var, 1 olmaz, 2 olar, 3 olar və 4 olar. 2, 3, 4 doğru cavablar olacaq. 112-ci sual. D
Deyir, magnezyum ve demirden ibaret karşınıza. Evvelce duru sulfat. Sonra ise reaksiya məhsuluna artırılan sayı götürün bari midroks. Magnezyum dəmirə duru sulfatla təsir etsə, magnezyum çevriləcə magnezyum sulfat olacaq və H2 alınacaq. Dəmirdə dəmir 2 sulfat və H2 olacaq. Bunların da bariumdan reaksiyasından deməli nələr alınacaq? Magnezyum hidroksid, barium sulfat, bununla bunun reaksiyasından alındı. Dəmir 2 sulfatın da barium hidroksidin reaksiyası. Yenə barium SO4 var da yazmıram. Dəmir OH2 alınacaq. Mənə nə deyir? Hansı maddələr çökər? Çökər. Bax, bunlar hamısı çöküntüdür. 1, 3, 4. 113-cü sual. Misin kalsiyum qat sulfatla reaksiyası H2-yə salınır. X3-cü hansı ifadəyə doğru deyil. Suda məhlul sulfid, xeyr, sulfid, bu D hərfidir. Güclü reduksiya edicidir, bəli, H2-də mənfi 2, yəni minimum oksidləşmə dərəcəsində olan atom var və element də minimum dərəcədə olanda reduksiya edici xassəyə göstərirdi, yalnız reduksiya edici. Havada yanır, bəli. Havada yanmayan bir dənə amoniakı yadda saxlayın, saf oksigendə yanır. Məhlulda mis 2 sulfatla reaksiya girmir, səhvdir. Məhlulda mis 2 sulfatla reaksiya girir, 100-cü sual idi bayaqları. Mis 2 sulfid, qara çöküntü və H2SO4 alınırdı. Buradan da doğru deyil dediği için 1 və 4-ü götürəcəyik. Burada yenə H2S alınır. Zəif elektrolitdir, bəli. Polyar molekuldur, bəli. Suda həll olmayan CS2 də yox, xeyr. Elə H2S tozdur, özdə deyir, səhvdir. Suda məhlul sulfid, xeyr, sulfiddir. 1-2 doğrudur, 1-2. Deyir 115-də qatı sulfat turşusu maddələri ilə qarşı təsirdə olan zaman reaksiya sərf olan turşunun müəyyən hissəsi reduksiyonlar. Bu nə zaman baş verir? Əgər reaksiya sərf olan turşudakı kükürd atomu həm duza, yəni metal SO4-ə, həm də reduksiya məhsuluna çevrilirsə, bu zaman turşunun müəyyən hissəsi reduksiyonlar. Yəni, əgər kükürdlər sulfatdan həm duzdakı kükürdə, həm də reduksiya məhsulunda, yəni SO2-yə, Sə və H2-sə çevrilirsə, bu zaman turşunun müəyyən hissəsi reduksiyonlar. Yox, əgər sulfat turşusundakı kükürdlərin hamısı duza keçmədən yalnız bir məhsula keçirsə, o zaman turşunun hamısı reduksiyonlar. Burada natriumdur, misdir. Bildiyimiz kimi metallar sulfat turşusuna reaksiya girəndə həm metalın sulfat duzu alınır, həm də reduksiya məhsulu alınır. Yəni bu zaman turşunun müəyyən hissəsi reduksiya olunacaq. Karbon və kükürd isə bu zaman duz alınmır. Məsələn, kükürd sulfatla reaksiya girəndə SO2 ilə su alınır. Yəni kükürdlər yalnız bir yerə yığıldı. Demək turşunun hamısı reduksiya olunacaq. Karbon H2SO4 ilə reaksiya girəndə H2SO4-dən kükürdlər SO2-yə çevrilir. Başqa bir maddədə də qalmır kükürd alınanlarda. Ona görə kükürdün hamısı, yəni sulfat turşusu hamısı reduksiya olunacaq. Mis 2 oksidlə reaksiyası heç oksidləşmə reduksiya reaksiyası olmadığı üçün bunu götürməyəcək əlbəttə. Burada cavab 1 və 4 olacaq. Deyir, X əgər qılavı bir duzudursa, bu duz, bunda X natriumdur. Natriumda sulfat turşusuna reaksiyasını yazırıq və ifadələrə baxırıq. Bu sual neçənci sual idi? 116-cı sual. 116. Natriumun sulfatla natriumun H2SO4-lə reaksiyasını yazsa, natrium sulfat, hidrogen sulfid və su alınırdı. Natrium 0-dan müsbət 1-ə gəlir, S müsbət 6-dan mənfi 2-yə gəlir. Natriumda keçid 2-dir. Bax, indeks də var, ona görə 2 keçid. S müsbət 6-dan mənfi 2-yə 8 keçid. Bunlar ixtisarafa 1, 4. Bu bura, bu da bura yazılır. Natrium 8. 4 dənə kükürd, 1 dənə 5, 5, 10 dənə burada, 4 burada. İndi görək nə deyir? Deyir ki, burada testdə. Bəli. Oksidləşdiricinin 20% reduksiyonudur. Oksidləşdirici sulfat turşusundakı kükürd atomlarıdır. 5 mol kükürd atomu var. Bunlardan yalnız 1 molu reduksiyonlar, yəni dərəcəsi azalır. Qalan 4 mol kükürd atomunun dərəcəsi dəyişmir. Və bayaqçı sualda turşunun müəyyən hissəsi reduksiyonlar, metallarla reaksiyaya girdikdə. Bu da 1 böl 5 vur 100 reduksiyondan molu, bölür ümumi mola vururuz 100-ə 20% eləyəcək. Bu düz.
Reaksiya nəticəsində lax yumurtayı veren qaz alınır. Bəli, HCS alınır. Bu da düz. X elementi gümüşdür. Xeyr. X elementi kaliumdur. Xeyr. Natriumdur. Bildiyim. X2 su, SO4 suda həll olur. Bəli. Natrium sulfatdır. Həll olur. X2 SO4 məhlunda lakmus qızarır. Lakmusu nə bilək qızarır? Yoxsa ya. Natrium sulfat. Buna hidroliz cəhətdən yanaşacaq. Duzun həm əsas tərəfi, həm turşu tərəfi qüvvətlidir. Bu zaman duz hidrolizə uğramırdı və mühitdə neytral qalırdı. Ona görə burada 116'da doğru cavablar 1, 2 və 5 olacaq. 1, 2, 5. 117 eynisidir. Burada eynisidir. Bəli, səhvlər sadəcə soruşur. Deməli, 118 hansı reaksiyalar mümkündür deyir. Qızılla olmaz, turşu oksidi ilə olmaz, turşu oksidi ilə olmaz. 2, 4, 5. 119. Da, bu eynisidir. 120'ye baxaq. H2, SO4, H2O, SO3 ilə reaksiya girəndə burada X sulfat turşusudur. Sulfat turşusunun S ilə reaksiyasına SO2 və H2O alınır. Y də SO2-dir. Trioksiddir, xeyr. Dioksiddir, bəli. Hidrogen, xeyr. Su ilə reaksiya daxil olur, bəli. Doğru cavab 2 və 4 olacaq. 121-ci sual. Tərkibində 50% qarışığı olan 300 kg piritdən neçə kg sulfat turşusu almaq olar? 50 kg qarışıqdırsa, deməli bunun 50 kg, 50% qarışıqdırsa, deməli bunun 50% safdır. 600 kg'ın 50%, yəni yarısı 300 kg pirit eləyir. Biz tapmalıyıq ki, 300 kg piritdən neçə mol SO2 alınır? Və sulfat turşusu deyir, bağışlayın. Bunu bir kağıza yazaq. Burada biraz yerim var. Buraya yazmaya çalışacağım. Deməli bu neçənin sonunda 121. Deməli biz bildik də 600'ün 50%-i 300 kg saf pirit var. Piritdən də sulfat turşusu 2H2SO4 şəklində yazılır. Keçən video izahlarda bunun səbəblərini izah eləmişəm. Zəhmət olmasa həmin video izahına baxın. 1.70 aralığında olan suallara. Səhvimizsə 1.70 idi bəli. Burada kükürtlərin sayına görə əmsallaşma aparıq. 300 kg-la x kg sulfat turşusu alınır. Bu 120-dir, bu da 2/98, yəni 196. Bunu da hesablasaq, 300 vurulsun, 196 bölünsün, 120, 490 kg eləyəcək. Deməli, doğru cavab 490 kg olacaq. 122. Artıq miqdara götürmüş gümüşü 4 mol qat sulfat turşusu qızdırdıqda neçə mol kükürt dioksid əmələ gəlir? Reaksiya yazmaq lazımdır, amma sizə bir dənə qayda deyim. Metalların sulfat turşusuna reaksiyasına əgər SO2 alınırsa, 1 mol metaldan valentinin yarısı molda SO2 çıxacaq. Yəni, gümüş bir valentlidir bildiyimiz kimi 0.5 mol SO2 çıxaracaq. 4 mol sulfat turşusu. İndi burada sulfat turşusunun molu önəmlidir, çünki sulfat turşusunun molunu bilmirik. Burada əgər metalı versəydi daha rahat olardı. Bu qaydanı rahat uygulaya bilərdi. Amma burada əlimizdən bir şey gəlmir. Reaksiyanı yazmalıyıq. Deməli, gümüşün qatı sulfatla reaksiyasını yazırıq. Əlbəttə ki, nə alınırdı? Gümüş bir sulfat, SO2 və su. 0 müsbət 1, 2 elektron, 1, 2 elektron keçidi. Müsbət 6, müsbət 4. 2 elektron, 1, 1, 2, 2 kükürdə görə 2, 2. Gördüyünüz kimi, 2 mol gümüşdən 1 mol SO2 alınır, yəni 1 moldan 0.5 mol dediyim qaydada. İndi burada sulfat turşusu deyir, 4 molundan neçə mol SO2 alınır? X mol. 2 molundan da görürük ki, 1 mol alınır. Bu X olacaq, 2 mol SO2. Yəni 122, 2 mol oldu. Bunu özünüz artıq yazıb əmsallaşdırarsınız. Bundan çox işləmişik. 124. Maqneziumun sulfatla reaksiyasını verib. Reaksiya məhsulunun qrafikinə əsasən 8 qram X maddəsi əmələ gəldi. Neçə qram Z maddəsi alındığını hesablayın. Əvvəlcə bunu əmsallaşdıraq. Maqneziyum burada 0-dan müsbət 2-yə gedir. 2 keçid. S də müsbət 6-dan 0-a gedir. 6 keçid. 3 bunun qabağına. 1 bunun qabağına. 4 bura,
3 bura, 1, 3 bura, bəli, 3 bura, 4 də bura. Baxaq, 12, bəli, düzəldi. İndi molun zamandan asılıdır. Burada aydın məsələdir ki, molu ən az olan burada ən az olan. Bu kükürddür. Bu maqnezyum sulfatdır. Bu isə H2O-dur. İndi mənə X və Z maddəsi arasında əlaqə qurmağımı istəyib. X maddəsi S-dir. Belə özüm üçün bir sxem qurum. S-dən nə alınır? Yox, elə alınandı. Bunlar ikisi də alınandı. Z maddəsi H2. 4H2. S-in əmsalı görürük. 1-dir. Bu da 4-dür. Burada niyə yazmıram? Yer tutulub. Ona görə bura yazmıram. Bu parçanı aldım, bura gətirdim. Çünki bunu verib bunu soruşur. 8 qram X maddəsinin üstünə yazırıq. X qram Z maddəsi əmələ gələr. 32-də də 4 vurulsun, 18. Bununla bu ixtisar getdi 4, 4, 4. X bərabərdir 18 qram olacaq, doğru cavab. 125. Xatırladım ki, bu sualların oxşarı, məsələn, bu yox, bu sualın oxşarı, elə verəm bir halda həll eləmişdi, yoxsa yox, dəqiq yadımda deyil, amma yenə də həll eləyəcəm. 300 kilogram piritdən 4, 1 kilogram sulfat dursa alınmışdırsa, praktik çıxım neçə faizdir? Bu çıxım məsələlərində baxın, nə verib, nə istəyir. İlkin maddəni verib, məhsulu verib, faizi istəyir. Bunu necə həll eləyə bilərik? Burada biz 125 sual. Piritdən sulfat dursun alması sxemini qururuq. H2SO4. 2 atdıq. Özümüz 300 kiloqramdan normalda əslində neçə kiloqram pirit sulfat dursa almalıdır onu tapırıq. Yəni o verib 441 amma bura yazmırıq. O bizim yadımızda 441 verilib çox qəşəng. Əslində görək nə qədər alınmalı idi. 120-dən də 196. Bayaq bunu tapmışdım deyəsən. 490 edirdi deyəsən. Bir də hesablayaq. Bu tənasib işləmişdi bəli. Bəli, 490 kiloqram. Bu tapdığım nəzəri hesaba aiddir. Yəni hesablayaraq tapdım ki, əslində reaksiya tam çıxımla baş versə, tam tamına heç bir problem olmasa 300 kiloqram piritdən 490 kiloqram sulfat dursa alınmalıdır. Amma bu real deyil də, bu nəzəridir. Kağız üzərində hesablama. Kağız üzərində hesablama 100% heç bir əlavə təsiri nəzərə almırsan. Bundan bu qədər alınmalıdır deyirsən. Amma əslində realda nə qədər alınıb? 441 deyir alınıb. 441 bəs alınan neçə faizlə baş verib? X faizlə. Buradan da X bərabər olacaq. 90 faizlə. Deməli, reaksiyanın çıxımı 90% ilə baş verir. 90%. 126 eynisidir. Burada 127-nin oxşarını izah eləmişəm, amma videonu burada saxlayıram. Növbəti videonu 127-dən etibarən izah eləyəcəm. Sağ olun, hələlik.